Birinci Qarabağ müharibəsində azərbaycanlı əsirlərə işgəncə vermiş və digər cinayətlər törətmiş erməni yaraqlılar Mkrtıçyan Lüdvik Mkrtıçeviç və Xosrovyan Alyosha Aramayisoviçin cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Yasamal rayon məhkəməsinin inzibati binasında Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən məhkəmə prosesində bugün təqsirləndirilən şəxslər, qeyd edək ki, hazırda təqsirləndirilən şəxslər ifadə verirlər. Xatırlatmaq istəyirik ki, Azərbaycanın Dağlıq Qarabağ bölgəsində qanunsuz fəaliyyət göstərən erməni separatçı birləşmələri və erməni silahlı qüvvələrinin bir qrup üzvü ilə qanunsuz hərbi birləşmələr yaratmaqda ittiham olunan bu şəxslər azərbaycanlılara qarşı müxtəlif vaxtlarda işgəncələr vermiş. Bu işgəncələr 1991-ci ildə Xocalı rayonunun Ballıca adlanan ərazisindən əsir götürülmüş bir azərbaycanlıya qarşı və o cümlədən 1999-cu ildə Xocavənd rayonunda və Ağdara rayonları ərazisindən əsir götürülmüş azərbaycanlılara qarşı olub. Onlar deməli İrəvan şəhərinə və Şuşa həbsxanasına aparılıblar və burada insanlıq əleyhinə müxtəlif işgəncələrə məruz qalıblar. Qeyd edək ki, Lüdvik Mkrtıçyan 20 oktyabr 2020-ci ildə Azərbaycan silahlı qüvvələrinin hərbi qulluqçuları tərəfindən saxlanılaraq ələ keçirilib. Onunla digər bir şəxs isə Alyosha Xosrovyan da eyni cinayətlər üzrə ittiham olunur. Alyosha Xosrovyan 5 nəfər azərbaycanlı əsirlikdə olarkən ona müxtəlif işgəncələr verməkdə ittiham olunur. 1994-cü ildə en sayılı hərbi hissənin, Azərbaycanın en sayılı hərbi hissəsinin hərbi qulluqçusunu silahdan açdığı atəş nəticəsində öldürməkdə də ittiham olunur Alyosha Xosrovyan. Qeyd edək ki, Alyosha Xosrovyan 2020-ci il 3 oktyabrda Azərbaycan silahlı bölmələrinin hərbi qulluqçuları tərəfindən ələ keçirilərək saxlanılıb. Lüdvik Mkrtıçyan və Alyosha Xosrovyan Azərbaycan Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə ittiham olunurlar. Onlar işgəncə, müharibə qanunlarını və adətlərini pozma, qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmə və qruplaşma yaratma, o cümlədən Azərbaycan ərazisinin sərhədlərini qanunsuz olaraq keçmə maddələri ilə onlara qarşı ittiham irəli sürülüb. Qeyd edək ki, Mkrtıçyan Lüdvik Mkrtıçeviç və Alyosha Xosrovyan Aramayisoviçin ittiham aktı 2020-ci il mayın 20-sində bu şəxslərin cinayət işi üzrə ittiham aktı təsdiq edilərək baxılması üçün Bakı Hərbi Məhkəməsinə göndərilib. Qeyd edək ki, biz məhkəmə prosesini izləyəcəyik və prosesdən ən son məlumatları sizə çatdırmaqda davam edəcəyik.